məsələlər mənə kömək edəsiniz. Pensiyamla əlaqədar. Məndə olan sığım yoxdur. Qalmışam belə dava dərmana qalan adamam mən. Kanalımıza müraciət edən Salyan rayon sakini Minə xanım Əliyeva deyir ki, o ikinci qrup əlil və buna görə də yaxın aylara kimi pensiyasını vaxtı-vaxtında alırmış. Sonra isə birdən-birə onun pensiyasını kəsiblər. Şikayətçi buna görə də maddi vəziyyətinin ürək açan olmadığını və dərmanlarını almaqda çətinlik çəkdiyini deyir. Vətəndaş onun evinə baxış keçirilməsini və işə düzgün baxılaraq pensiyasının yenidən bərpa edilməsini xahiş edir. Mən Əliyeva Minə xanım Nurulla qızı, Salyan rayon Arvatan kəndində yaşayıram. 62 yaşım var, ailə qurmamışam. Mənim şikayətim budur ki, ikinci qrup əliliyəm, pensiyamı kəsiblər. Özüm də evin içində çox pis vəziyyətindəyəm. Sizdən kömək istəyirəm. İmkanım yoxdur heç bir yerə getməyə, gəlməyə. Evdə xəstəyəm də, sizə müraciət edirəm. Evimdə çəkiliş aparasınız, mənim maraqlanasınız. Yaddaşım itib, danışa bilmirəm. Xəstəxanada yatmışam. Xahiş edirəm, mənə kömək edəsiniz. Pensiyamla əlaqədar. Məndə olan sığım yoxdur. Qalmışam belə dava dərmana qalan adamam mən. Minnətdaram, təşəkkür edirəm.